Səməd Vurğun, bina 6, mənzil 11. Nədir probleminiz? Problemim odur ki, Əkbərov ağanın vaxtından mən Qaşqın Kürdəmirdən nə qədər 3 ayla Ardaş Yevlaq, Rasim Əkbərov məni öldürmək istəyib, Milli Çaykinin qabağında silaha tutub. Oradan yoldaşım sağ idi, qayıtmışıq. Sonra Noruz Noruzov'un vaxtında yenə məni öldürmək istəyib, psixi dispanserə göndərmək istəyib, Ceyhun Həsənovla qayıtarıb. Naftalanda 3 ay qaşqın qayıtmış, həkim qayıtarıb, İbrahimov İlham deyib, bu qadında bir dənə xəstəlik. Sonra da indi Nizaməddin Quliyev bir neçə haqqı hesablara görə məni 2017 martın 14-də neçə ay qaşqın saldı polislə, birləşdi başqa yerlə məni Qazax dispanserinə qanunsuz rüstəmə, məhkəmiyə qol çəkdirib, neçə ayda qaçdım, məni göndərdi. Çay 17 gün orada məzlum qaldım. Niyə eləyir bunları? Niyə eləyir? Rasim Əkbərov da elədiyi bu cinayət işlərini bilirdi ki, mən də az çox bilirəm. Nizaməddin Quliyev də bilirdi ki, mən o həkim heyl olanda, mən dedim, ayaman, ayaman, boynunu qırıblar. Ondan sonra məndən düşdü. Ceyhun Həsənov nə edirsiniz? Ceyhun Həsənov da yaşamağımı istəmir, məsələn. İndi hal-hazırda görən bu hərəni icra hakimiyyətində bağlı. Bəli, bəli, mən heç o biniyə girə bilmərəm. Mən qorxuram ondan. Nə edirsən? Deyir ki, öldürdürəcəm, göndərəcəm psixi dispanserə. Niyə, nəyə əsasən? Deyir, sən üzr istəyirəm, mühasirədə yaşama, bu rayondan çıx. Çıx bu rayondan. İndi sizin o mülkləriniz dediniz bəyaqları, o mülklərinizi siz məhkəməyə vermişsiniz. Onun adamıdır, onun adamıdır. Ceyhun aparır, pulu verir, qutarır. Məhkəməyə? Məhkəməyə yox, o qadına verir, qadın da aparır, verir, qutarır. Bu qadın kimdir ki? Həmidova, Məlahət Nazim qızı. Aha, nə işləyir? Heç nə, axmaq bir qadındır. Aha, onlardan əlbirdir. Bəli? Onlardan əlbirdir. Əlbirdir yox, belə dəqiq əlbirdir. Məhz hakim Rasim Əkbərov dediniz ki... Rasim Əkbərov da komandadır. Dediniz ki, güllatır silahla hərəkətlər edir şəhərdə. Hərəkətlər eləyir, yox, Rasim Əkbərov bu dəqiqə o obyektinə bağladığı iti, mən orada tanış var istəyirdim də, tanış yox, bir evliyik. Bir it bağlayıb ki, ora girsən piyada parçalamalıdır. Bunu niyə edir, qorxusundan? Parnik olan, qorxusundan yox, gəlir də dostları. Ondan istədiklə, Ağalar Məhərrəmov elə məni qaşqın salanda indiki Rasimin qudası, elə bir nömrəli Ağalar Məhərrəmov elədi. Anam. Hacan. Məhərrəm Quliyev. Bəli. Yanında getmişsiniz icra hakimiyyətinin, hakimiyyəti hal-hazırda görən boyu. Onun yanında getmişsiniz? Bir dəfə. Nə deyib sizə bu işləm bağlı? Deyib, bu işlə bağlı getməmişəm, yalan deyəmlərim. İndi hal-hazırda Ceyhun Həsənov və Rasim Əkbərovla təzyiq altındasınız da? Bəli, o qoyub, heç mən ora girmərəm də, evim yox, özümü də aparsalar. Mən Ceyhun Həsənov necə ki buradadır, mən qorxuram, hələ çıxıb sığınacaq tapıb, gedib yaşamalıyam, prezidentimə xəbər verməliyəm, hüquq Mədəd Quliyevi də, Əlin Ağıyev cənablarına ki, devləti qoruyursunuz, mən də bir kimsəsiz, tənha ana, iki oğul böyütmüşəm. Hərbi dolub, vuruşub, indi o uşaqlar olur setlərdir, tənha bir anayam, mənə kömək edeyim, məsələ. İndi cənab prezidentimizdən kömək istəyirsiniz? Kömək istəyirəm, heç nə. Bax, budur yaşayışım, heç nə istəmirəm, mənim hüququmu tapdalayanların cavabını versin. Mənim bir dənə əziz gün gəlir, qazan yoxdur ki mən dünyama parıb, Ceyhun Həsənov onun dalında durub qoymuralım. O üçün mülklərini ala bilmirsiniz? Ala bilmirəm. Ceyhun Həsənov, Rasim Əkbərov. Onun dalında durub. Bəli, onların dalında durub. Durub oğul. Cənab prezidentimin qarşısında başa ələm. Baş həkim Rüstəm Budaqovdur. İbrahimov, Azər İbrahimov da o vaxtda Əkbərovun ən yaxın indi də adamı məni ilə psixi gəncəyə göndərəndə o qol çəkib döyüb göndərmişdi. Yoldaşım gəldi gecə ilə, Rabiq Əhmədov orada prokuror idi. Gecə ilə mənim tələbə yoldaşım, Lətifə Mesesra, otağında saxladı, gəldi mənim gecə ilə çıxardı.